Qardaş Türkiyə böyük keçmiş olsun deyirik. Mərmərə bölgəsində baş verən zəlzələ ölkəmizdə də narahatlıq artırıb. Azərbaycanda güclü zəlzələ gözlənilirmi? Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri Qurban Yetirmişdi ATV xəbərə danışıb. Qardaş Türkiyədə qeydə alınan kifayət qədər güclü yeraltı təkanlar ölkəmizdə zəlzələ ocaqlarına təsir edə bilərmi? Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri Qurban Yetirmişli narahatlığa əsas görmür. Əhali təşvişə düşməsin. Bu baş verən zəlzələr, yəni qonşu ölkədəki Türkiyədə indi zəlzələ baş verib, onun Azərbaycan deməli seismogen bölgələrinə heç bir təsiri ola bilməz və əhali də rahat olsun ki, yaxın günlər üçün dəhşətli, dağıdıcı zəlzələ ehtimalı yoxdur. Amma xırda təkanlar hər gün var, ola bilsin onların içərisində 3 bal, 4 bal hiss olunan olsun da 5 bal. Bu da qorxulu deyil. Qurban Yetirmişli deyir ki, zəlzələ yer daxilində gedən proseslərdir. Bu həmişə olub, bundan sonra da olacaq. Çünki Azərbaycan seismik aktiv zonada yerləşir. Ən aktiv zona Şamaxı-İsmaili bölgəsidir. Xəzər dənizi də seismik aktiv zonadır. Bu səbəbdən paytaxtda tikinti işləri zamanı hesablama düzgün aparılmalıdır. Dalğa gələndə təsir hardan gəlir? O ki, laylardan ki keçəndə öz gücünü, enerjisini bıraxır və o sirkələnmə burada mələ gətirir. Sir bir mərtəbəli olsun, sir 10 mərtəbəli olsun, 50 mərtəbəli olsun. Öz təsirini göstərir. Ona görə də Bakıda da hər bir bina üçün ayrıca individual yanaşmaq lazımdır. Hətta Bakının özündə, daim ünvan da demirəm, elə bir bina var, bir, iki qanadı, bunun 8 baldı, bir qanadı, 9 baldı, bir korpusdur ya. Əgər üçünü də götürüb korpusun 8-ə hesablanıbsa da o 9-da dağıntılar olacaq. Hər halda zəlzələni öncədən proqnozlaşdırmaq mümkün deyil. Sadəcə ocaqlarda gərginliyi izləməklə müəyyən gözləntilər barədə mütəxəssislər fikir bildirə bilir. Bu səbəbdən əminliklə qeyd edildi ki, ölkəmizdə yaxın müddətdə güclü zəlzələ gözlənilmir. Zümrüd Tayyar qızı Əzizov, ATV Xəbər.